Yusar ə, səncə sənin atında neçə at gücü var? Əlgin, o ne sualdır? Bir atın bir at gücü yoxdur ki. Ya, o baxır ki, necə işləyir, benzindən işləyir, dizindən işləyir, özü də ki, eyni avtomobil kimi. Yəni, atı da, necə ki, maşını sürürsən, yüksək dövrələrdə qızdırır, atı da çox çapsan, qızdıracaqdır. Bayaqdan Ergün atı, belə deyir. Deməli, bir at gücü 75 kilogram yükü 1 saniyədə 1 metr yuxarı qaldıran gücdür. Mənim atımda güc çoxdur. Sən onu necə ölçdün ki? Mən görmüşəm, o pasportunda yazılıb atın gücü. Ümumiyyətlə deməliyəm ki, artıq yəqin ki, atlarla ünsiyyət bəsdir. Gedək işləməyə. Ha, kollegalar, maşınlar gəlib. Üsələ, mən bilən sən at sürə bilirsən, at sürə bilirsənsə, pikap da sürəcəksən. Özdəki fərq o qədər böyük deyil, çünki hər ikisi mexanikadır. Necə yəni? Dedim, axı mexanik olmasın, yaxşı da ilgin. Bilərək eləyirsin sən. Yox, belə olur da. Nə olsun, mən sürə bilirəm, istəmirəm mən mexanika sürməyi. Mən komfortu sevirəm. Getdim mən, mən lazım deyil. Deyən bir görə hara gedirsən? Mən gedirəm prodüserə. İndi də avtomat maşın gözləyəcəyik. Prodüserlər hardadır? Yoxdurlar, o onların köhnə adətidir. Hələ bir qonaqsan, ged axtar da. Mən çəkilmək istəmirəm. No, mən onları tapa bilmərəm indi bu dəqiqə. Kolleqalar, əsəbləşməyin. Əslində prodüserlər hər şeyi nəzərə alıblar və Vüsalənin avtomobilində mən bilən avtomat da var, tüfəng də var, hətta bal tutmaq üçün tilov da var. Üç bucağın dördüncü buraxılışında pikapları qərar aldıq ki, çəkək. Pikaplar bütün dünyada iş maşını kimi dəyərləndirilir. Ən böyük bazarı, ən populyar olan ölkəsi də Amerika Birləşmiş Ştatlarıdır. Olmuşam Amerikada, görmüşəm. Orada pikap hər bir ailənin üzvüdür sanki. Yəni pikapsı olar, trak deyirlər. Yəni pikapsız mümkün deyil. Mən özüm də pikap həvəskarıyam. Özümün də olub pikapım. Deməli, Amerikada əgər biznes üçün fermerlər işlədirsə, aktiv səyahəti, ovçuluğu, balıqçılığı sevirlər, elə mən də eyni. Orada daha çox, bax bu məqsədlər, ailə məqsədləri üçün, ferma məqsədləri üçün. Amma bizdə daha çox mənə gəlir ki, şirkətlər alır. Şirkətlər, yəni o qədər hamı öyrəşib ki, şirkətə məxsusdur bu avtomobil. Mənim öz pikapımda bir dəfəm yolda bir taksi mənə şüşəni açıb dedi ki, sən hara tələsirsən, sənin maaşı vələ 2 həftə var. Yəni heç təsəvvür eləyə bilmirlər ki, mən pikapı öz ailəm üçün almışam. Pikap çox sürmüşəm, başım çıxır onlardan. Ona görə əminəm ki, bax bu seçim sizin əhvalınızı möhkəm korlayacaq. Bu avtomobil hamısından önəmlidir. Mən çox gözəl at çapıram. Nəzərinizə çatdırım ki, pikap sürməkdə çoxdan ki arzumuydu, elə bugünə də təsadüf elədi, nə gözəl, buna görə çox şanslıyam. Düşünürəm ki, insanlar avtomat varsa mexanikaya üstünlük verməməlidirlər, asan yolu seçməlidirlər. Elə bilirlər ki, bu maşınları ancaq fermalarda sürürlər, mən belə düşünmürəm, bunu şəhərdə, hətta tıxacda da sürmək olar, məncə mənim maşınım qalib olacaq. Düzdür, bu dəfə fərqli parametrləri test edib yoxlayacaq, amma məqsəd dəyişmir. İndi Vüsalilə Natiq öz seçimlərini tərifləyəcəklər. Mən də onları haqsız çıxarmağa çalışacağım. Çünki mən heç də öz seçimimdə onlardan az əmin deyiləm. Ümumiyyətlə, pikaplar işçi atdır. Bu iki avtomobil də uzun illər dünyada at oynadıblar. İstəyir, laf at ilxısı oynatsınlar, məsələ dəyişmir. Çanqan F70 Hunter olaraq göstərəcək ki, əsl işçi at necə olmalıdır. Atlar bir tərəfə, mən bu dəfə Hunter-dən pikap ovuna çıxıram. Yenə başladı. Mən deməliyəm ki, qiymətləri bugün biz verməyəcəyik. Biz sadəcə sınaqlardan çıxarıb təəssüratlarımızı bölüşəcəyik. Qiymətlər isə, necə deyərlər, tamaşaçıların öhdəsində qalsın. Bu avtomobillər konstruktiv olaraq çox oxşardır. Hamısı rama konstruksiyası, turbo dizel mühərrikləri, öndə müstəqil askılarda, arxada qeyri-müstəqil resorlar, yəni bir-birlərini oxşayırlar. Məncə yetərincə fərq var, özəlliklə də qiymətində. Bəli, qiymətdə fərq var. Bilirəm nəyə işarə edir, amma bu konkret halda avtomat sürət qutusuna görə Üsələnin avtomobilinin qiyməti qalxıb. Amma gəlin, qiymətlərə o qədər də fikir vermir. Niyə fikir vermirik ki? Deyəsən, Hilux-un qiyməti Natiqi narahat edir. Biz, məsələn, baza təchizatların qiymətlərini müqayisə eləsəydik, bu üçlükdə ən bahası olacaqdı Toyota Hilux. Amma nə eləyək ki, Vüsalənin avtomatik sürətlər qutusu sevdası ona baha başa gəldi, elə əvvəldən qiyməti qalxdı yuxarı.
Başka vaxtı Toyota'nın etibarlığından, dözümlülüğünden çok danışırdın ha, ben hatırlayıram. Olsun, kıymetler olabilir ki, Toyota Hilux'da olabilir ki, kıymetler enenevi olarak yüksekti. Ama bir mesele deyim ki, Toyota Hilux'ı bu 3 modelden ikinci el olarak tekrar satmak daha asandır ve daha tez satılır. 8-ci nəslidir Toyota Hilux'ın ve gördüğünüz gibi değişiklikler var. İri radiator toru ve gözler de kıyılıb, faralar nazikdir. Nazik fənərlər əgər müasirliyə və işgüzarlığa işarədirsə, onda mənim maşınımın fənərlərinə baxa bilərsiniz. Yəni gözlərinə sürmə çək. Təbii ki. Onda buna da baxın da, görün nə geniş, böyük radiator qəfəsi var. İmkan ver də maşınımı tərifləyim. Həmişə sözümü kəsirsən mənim. Bu relyefli gövdəyə, sərt baxışlara bax da sən, görmürsən bəyəm. Heç öndən baxanda bilinir ki, bu pikapdır. Bu dəfə razılaşacağam. Doğrudan da bu nəsli yeniləməni Mitsubishi 200 yaxşılaşıb şəhər avtomobilinə oxşuyur. Öndən baxanda işləməsən pikapdır. Əvvəllər bunun əvvəlki nəsli gələndə deyirdin ki, ya inşaata yük dalca gedirlər, ya da fermer qoyunların arxasıca gedir. Amma indi fikirləşirsən ki, bir müasir avtomobil gəlir. Razıyam, müasirdir. Bəli, fəhlə maşına da oxşamır. Mən deyəndə müasirdir, inanmırdım. Ümumiyyətlə deyim ki, bu Mitsubishi L200 artıq yavaş-yavaş çatmaq istəyir Toyota Hilux-a. Dizayn baxımından, opsiyalar, ölçülər baxımından da yavaş-yavaş təqib edir, çatmaq istəyir. Hə, təqib edir. Amma bu dəfə qiyməti kimi deyə bilməyəcəm. Çünki Vüsalinin avtomobili artıq qiymətdə Toyota'nı vurub keçib. Amma mən sizə daha ucuz qiymətə daha çoxunu təklif edirəm. Ölçülər baxımından Hunter Hilux'dan demək olar ki, ölçüsü eynidir, uzunluğu. Amma eni hündürlüyü biraz da çoxdur. Üstəlik, başqa parametrlər baxmaq lazımdır. Məsələn, bucaqlara, klirensinə və s. Dostlar, Mitsubishi L200 belə baxıram ki, sizi qabaqlayır. O, sizə elə gəlir, əslində. Praktikada görəcəksiniz ki, Toyota Hilux'un üstünlükləri çoxdur. Təsadüfi deyil ki, dünyada dediyim kimi pikaplar arasında liderlər sırasındadır. Dünyada çox satılan pikaplardan biridir, amma gəlin bir məsələyə fikir verək də. Dünyada ən çox pikap harada satılır? Amerikada. Və ilk pillələrdə elə Amerikan pikaplarının özləridir. Həm də Toyota da var o siyahıda. Amma baxsaq ki, Amerikanlar sanki Toyota'ya bir bazar veriblər, hansı ki o bazarı Mitsubishi'yə verməyiblər və bu baxımdan Toyota Hilux keçib irəliyə. Amma artıq bu bazara girən başqa bir rəqib var, Changan Hunter, hansı ki ikisini də müəyyən məsələlərdə vurmağa başlayır. Onda belə çıxır ki, Amerikanın çıxmaq şərti ilə bütün ölkələrdə, Azərbaycanda da L200 satışlarda Toyota'nı qabaqlayır. Mən deyim, Ergün dedi ki, Toyota'ya bazar verilib Amerikada. Toyota bu bazarı cırmaq-cırmaq. Amerikanın General Motors'unu, Ford'unu sıxaq-sıxaq gəlib o yerini tutub mövqin. Yəni bu Toyota'nın özündən, özəlliyindən, texnologiyasından, bütün hər yerə sübut etməkdən onun dözümlüyü, etibarlığı və o ki, qaldı dizayn məsələsinə, bəli, ola bilər ki, Samurai kimi dizayn məsələsinə o qədər də önəm verməyib uzun illər. Latik, texnologiyadan danışdın, amma nədənsə Toyota deyəsən hər şeyə qənaət edir. Bu nə disklərdir? Bizim maşınların disklərinə, bax buna bax. Gəlin sizin də maşının disklərinə baxaq. Baxaq da. Gəlin kapotları açaq, mühərriklərdən danışaq. Kapotlar yeri gəlmişkən xəbərdarı qeyim ağırdır. Çünki bu pikapdır. Burada idman zalı əvəzinə məşq etmək olar. Köməyə gəlin. Əlbəttə ki, qaz avansatır yoxdur. Amma bu Lexus deyil də. Yəni ki, bu pikapdır. Ona görə, aha. 2.4 litrlik mühərrik və 150 at gücündə. Əslində, oxşardır gücləri. Gəlin, mən də açım, baxaq. Kömək lazımdır. Özünü aça biləcək. Açıram, gəlməyin, ehtiyac yoxdur. Prodüserlər də çağıraq köməyə. Yaxşı, indir, növbəti mərhələdə mən görəcəksən, neynəyəcəm, gözləsən. Mənim maşınım 150 at gücü yox, 154 at gücüdür. 4 at gücü çoxdur. Xəbəriniz olsun. Müsələ, o at güclərinə çox da fikir vermə, çünki bu maşınlarda dizel mühərriklərdən ümumiyyətlə at gücündən çox fırlanma anı da böyük rol oynayır. Həm də bir məsələni mən fikir verim, siz orada idman edirdiniz. Baxaq. Nəyə lazımdır axı bunlar? Pikapda ağır olar. Səndə oyuncaqdır. Qənaətin bura qədəri yoxdur. Yəni bir
iki Japon markası bir neçə dollar verib bu amortizatorları qoya bilmirdi? Yəni mənası nədir? Əslində bu iş başınıdır və xanımlar idarə etmirlər pikap. Pikap çox az hallarda, mən heç görməmişəm. Özdə bilirsiniz, nədən bilmək olur ki, pikap xanımlar üçün yox, kişilər üçün nəzərdə tutulub. Günəşlik ki var sürücü yerində, əgər onu çevirirsinizsə, orada güzgü yoxdursa, deməli, xanım nəzərdə tutulmayıb. Dörd atın söhbətini deləməyə ehtiyac yoxdur. Çünki doğrudan da yük vuranda, ağır yolsuzluq şəraitindən keçəndə fırlanma anı daha önəmlidir, nəinki at gücü. Deməli, hər iki 2-4 mühərriklərdir. At gücləri yaxındır. Fırlanma anları da düzdür, yaxın demək olar. 1.9 mühərrikdən mən demək olar ki, elə bu iki avtomobilin at gücü qədər güc alıram. Yoxsul mühəndislər, çanqalı mühəndisləri 1.9 litrlik mühərrikdən elə 150. Həmən at gücü alıblar, amma fırlanma anına baxsaq, 20 Nm o geridədir Hilux-dan, 50 Nm-ə yaxın da Changan geridədir Toyota-dan. İndi bunu Çin maşını görüb niyə sıxışdırırsınız ki, bu da əslində qalsa qohumdur. Mühərrik kapot altında Isuzu-dur, yəni Yapon mühəndisləri hazırlayıb bunu, çox da ögəy baxmayın. Bilirsən, belə avtomobillərdə həm də itkilər olaraq, mən rəqəmlərə çox fikir vermirəm, çünki bunu reallıqda yoxlayacağıq. Həm də itkilər nədə olur? Avtomatik sürət qutusu da bir növ itki deməkdir. Yeri gəlmişkən, misalə, bilirsən mi, L200-ün avtomat sürət qutusu haradan alınıb? Yox. Toyota-dan alınıb. Aa, o necə olur? Elədir, misalə. Bu avtomatik sürətlər qutusu Aisin-dir. Aisin-dəki Toyota-ya məxsus şirkətdir. Toyota-nın tərkib hissəsidir. At gücündən çox danışdıq, fırlanma anından çox danışdıq. İndi görək hünərini göstərsin Mitsubishi L200. Xanımları irəli buraxmışam. Birinci olaraq belə yol veririk. Yavaş-yavaş. Aha. Misalə özü deyəsən... Aha, güc. Heç ehtiyac olmadı gücə, tərpətdi yerindən. Traktorun bir 4 tona yaxın çəkisi var. Qaz vermə! Yox, aşkar aydın. Bilinir ki, əgər 3 tam, onda 5 ton. Pasportunda varsa darta bilər, əməli başlı dartır. Məncə bacardı. Natiq, mənim maşının bu mərhələni uğurla keçdi. Görək, indi sənə təriflədiyin Toyota nə eləyəcək? Elə bilirsən, 4 at gücünədir. Bunun fırlanmanı daha çoxdur. Biz görmüşük ki, traktor maşını darta çıxardı. İndi əksinədir. Hər halda görək, nə edirik? Zəmanə dəyişib. Bəli, deməli, mən indi hazırda traktor dartmalıyam. Və əlbəttə ki, mən rejimi keçirmişəm L4 rejiminə. Deməli, aşağı pillələr sırası və bloklaşma. Və görək, traktor özünü necə aparacaq? Daha doğrusu, mən özümü necə aparacaq? Əgər avtomat bu işin öhdəsindən gəldisə, mexanika dünəndən gələr. Görək də. Çətinlik çəkir. Yox, çətinlik çəkmir. Və gördüyünüz kimi, traktor heç ruhu dincimədi, gəlir mənə ardınca. Məncə məndə daha rahat idi. Avtomat idi ona görə. Yəqin. Natiq, biz əvvəldən Elgünün maşından eynəyə bilərdik ki, hərəkətə keçməsin. Niyə qırırsan? Mən etiraf edim ki, heç də etməmişəm Elgünün avtomobilinə, amma gördüyünüz kimi tros qırıldı. İkinci cəh, yavaş-yavaş get. Yallı, biraz ehtiyatla. Mən baxıram. Və səlam. Bax belə. Çox tartma, çox tartma. 2-4 olanda nə olar? Elə bilirdiniz ki, 1.9 motor darta bilməyəcək. 1.9! Birdən belə başından böyük nəsə demək istədi, ona görə qırdı trosu. Sən niyə belə həyəcanlandın? Mən niyə həyəcanlanıram? Sizə göstərir ki, güc necə olur. Bu boyda gedəyi alıb 3 ton yarım, 4 tonu yeri yeşir. Bu da 1.9 başı. Nə bilmişdiniz? Da bundan sonra sənə söz demək olmaz. Qarəqələr, əgər pikaplardan danışırıqsa, ən önəmli hissəsi bax bu, arxa, bagaj hissələrdir. Gəlin, onlara baxaq. Nəyinə baxaq, onun stamsı bir-birinə oxşuyur. Orada baxılası heç nə yox. Oxşuyur, amma bir o qədər də yox. Ən kiçik bagaj onda da ola görə söhbətdən qaçın. Ən böyük bagaj bax bundadır, Hunter-də, hədəfə vurub. Hədəfə vurub, mən inanmıram, amma ölçəcəm onu. Yəni, məndə ruletka var. Elektron ruletkadır. Gəlin, ölçək və mütləq. Onda birinci mənim maşımdan başlayaq. Gəl, başlayaq. Gəl, başlayaq. Gəlin, açaq. Heç olmasa, eyninə əvvəlcə baxaq. Baxın. İçindən edin. İçindən edirəm. Burada boşluqlar var, ha? Düz. 1.44 göstərir. İndi baxaq. Sizdə az olacaq. Baxaq. Biz rəqəmlərə inanmırıq da. Nöqtəsini vururam.
Necə inanmırıq? Bəs niyə ölçürük? Yox, rəsmi rəqəmlərə. 1.49. Gəl ölçək. Baxaq. Aha. Wow. 1.59. Ola bilər ki, hətta 1 santimetr, 2 santimetr səhv eləyir, amma ən enli hissə, bəli. Elə uzunda da. O zaman haqlısan. Mən deməliyəm ki, baqaj hissələri əlbəttə ki, həm ferma təsərrüfatında, inşaatda çox önəmlidir. Mən ailə avtomobili kimi işlətmişəm. Kunk vurmuşam üstünə, yəni furqona dönüb və bura əməli başlı döşək atmışdım, xalça. Dəniz kənarına gələndə üst hissəsi açılır və sanki bir çadırdır. Uşaqlar orada oynayırdılar. Yəni. Nadir, fikir versən, bunda da üstdə qoruyucu var, burada plastik var. Amma ən bahalı komplektasiya olan L200-də burada plastiklər yoxdur. Olmaz. Sadəcə boyadır. Mən deyim də, pulun hamısı gedib avtomat sürət qutusuna. Bura çatmayıb. Toyota baha satıb. Amma əslində əlavə avadanlıq kimi onu almaq olar. Yəni, məncə də, pulla gedib istənilən avadanlığı alıb onun üstünə qoymaq olar. Olar, kunkda quraşdırmaq olar. Amma olmaz ki, bunlar hamısı baza təchizatda olsun. Əlavə hər bir detala pul xərcləyəsən. Bizim ürəyimiz belə istəyir. Mən deyim də, üç bucağın bir buraxılışında Elgün əksinə, mən Simple Clever-dən danışanda xatırlayırsınız da Skoda, Elgün deyirdi ki, niyə lazımdır? Maşının üstündə belə şeylər. Burada məsələ dəyişir, bu pikaplardır, bunlar yəni praktik cəhətdən. Praktik olmalıdır. Razıyam. Nə olsun, əvəzində kamera var. Onlar sadəcə biliblər ki, xanım olacaq şükanın arxasında, birdən geriyə vurarkən verən ki, avtobili problem yaranır. Mən düşünürəm ki, boş baqaj hissəsi bizə o qədər də o mənzərəni verməyəcək. Gəlin, sürəndən sonra yükləyək avtomobilləri, pikapları və onların yük bölməsinin nə dərəcədə doğrudan da praktik olduğunu yoxlayaq. Mən razı. Yox, amma məsələ onları ki, kamera var. Burada nə kamera var, nə radar var. Amma Hunter-də radarlar var. Samuray fəlsəfəsi. Gəlin leksikonumuza bugün yeni söz əlavə edim. Buyurun, iradçılar. Olacaq mı iradlar? Olacaq. Olacaq iradlar, amma dərhal gəlin danışaq ki, bu pikapdır, limuzin deyil, yəni idman kupesi deyil. Burada biz nə oturacağın masajını axtarmalıyıq, nə də ki, yumşaq dəri, alkantara və s. Gəlin praktik olaraq, oturmuş o pikapa. Yeri gəlmişkən pikapı əvvəlcə ilk arxa oturacaqdan başlayırlar. Necə də arxa oturacaq? Kürəyi və oturmağı. Deyim ki, pis deyil. Pis yəni, deyil. Normalda hətta Hunter-lə müqayisə eləsəm, boşarlıq çoxdur. Belə məhdər qalmışam. Tamam, keçək bura. Sürücünün yeri. Materiallara baxırıq. Materiallar plastik olmalıdır. Burada dəri axtarmağa mənə elə gəlir ki, heç bir ehtiyac yoxdur. Məni də maraqlandırır. Avtomatlar varmı şüşə qaldıranlarda? İşə salaq mühərriki. Əvvəl öz şüşənin bir dəfə düyməsini bas bıraq. Aha, avtomat var. Burada, burada yoxdur, burada basıb saxlamaq lazımdır. Heç sizdə də yoxdur. Burada kiçik də olsa bir boks var, bir qutu var. Pis deyil, dərindir. Stəkan altılar var, avtomat sürət qutusu öz yerində. USB çox aktualdır, neçə portu var? Buyurun, baxın. Birini görürəm. Bir USB portu var. Vəssalam, arxada var mı USB portu? Yoxdur, arxada heç nə yoxdur. Arxada USB portu yoxdur. Ona görə susmuşam. Amma avtomat sürət qutusu var və start-stop düyməsi var. Mənim iradım var. Yenilənmədən sonra bu avtomobil çox da müasirləşməyib. Belə yenə həmin plastiklər, yenə o dizayn, mən müasirlik görmürəm. Bilirsən, niyə belə deyir? Burada planşet görmək istəyir. Aydındır. Nə olsun ki, bu nisbətən üstün təchizatlı, avtomatik sürətlər qutusu, 2 zonalı klimat kontrol. Amma o boş düymələrinin yerinə baxın da. O boş düymələr nə vaxtsa lazım olur. Ola bilər ki, digər komplektasiya da orada nəsə peyda olacaq. Arxa oturacaqdan başlayaq. Elgün yenə orada baş ekspertdir. Kürəyin necədir? Rahatdır mı? Çox pis. Pisdir, necə? Yəni, kürək yeri dümdüzdür. Şaquli. Yəni, burada uzaq səyahətə çıxan adam düşəndən İlginə sonra belə ağrıyacaq. Düzdür. Birincisi kürək düzdür, ikincisi də resorlu avtomobillər bilirik ki, boş olanda xüsusən də atıb tutur. Yəni, belə hesab eləyək ki, əsasən fermer və şəriki yanında oturur. Bir də uzaq yola çıxmaq üçün əlbəttə ki, başqa maşın daha yaxşıdır. Gəlin, başlayaq. Həmənki birinci deyim ki, açar. Burada start-stop yoxdur. Dədə-baba qaydası ilə açarla işə düşür. Materialları döyəclədik. Plastikdir, bəli. Eləməlidir, pikapdır. Tamam. Güzgü var. Aha, belə hesab olunur ki, deməli, şərik xanım ola bilər.
sürücü üçün yoxdur. Pikap şun arxasında. Xanımları nəzərdə tutmur. USB portlarına baxaq. USB portları nə var orada? Aha, gəlin baxaq. Yoxdur burada. Bəlkə burdadır. Ola bilməz. Bilirəm ki, opsiya kimi bax bu dirsək altının altındakı bax bu o qutuda 220 voltluq cərəyan mənbəyi olmalıdır. Fərz edək ki, orada var. Var. Yox, yəni əlavə opsiya kimi. Yəni başqa komplektasiyada, başqa səviyyəli komplektasiyada 220 voltluq bax bu qutunun içində yoxdur da. Yox, burada yoxdur. Və əlbəttə ki, deyə bilərsiniz ki, kondisioner biraz burada yəni ki, kondisioner klimat kontrol deyil. Yəni ki, sadəcə gördüyünüz deyəcəklərlə. Amma orada yeri var idi axı. USB yeri. Bəlkə qaranlıqda görmürük. Deyil. Yox, birisi aşağıda. O birisi. Olur. Burada var USB. Var. Sadəcə aha. USB bir port var. Var. Sadəcə bəli, üstü örtülüb. Burada mənim nəyə xoşum gəldi? Birinci bax bu tutacaqlar bütün pikaplarda var. Çox rahatdır minib düşmək üçün. Güzgülər. Güzgülər rahatdır və tənzimləmək əlbəttə ki, elektropaketlə. Şüşələrə baxaq görək. Mən öz şüşəmi açıram. Okay. Bir toxunuşla sizdə? Yox, açılmır. Bək... Bir toxunuşdan açılır. Bir toxunuşdan açılmır. Saxlamaq lazımdır. Arxa da açılmır. Aydındır. Deməli təkcə sürücü üçün avtomat nəzərdə tutulub. Əslində bu bahalı bir yəni sistem də deyil, bahalı bir cihazdır. Niyə görə etmirlər? Yəqin ki düşünürlər ki, pikapda bu lazım deyil. Sonra nəyə fikir veririk? Onlar ümumiyyətlə adalarda kiçikdir, ölkələrdə kiçikdir və hər kvadrat santimetri qiymət verməyi bacarırlar, gözəl bacarırlar. Elədir ki var. Yaponlar yeniləyiblər, bu maşında yeniləyiblər. O qədər qlobal yeniləyiblər ki, oradakı analog saatı nəhayət ki elektron eləyiblər. Çox mükəmməl yeniləyidir. Anlayıram valla. Elektron, əslində analog saat ola bilər ki, ondan daha çox zövqlü olur. Məsələn, lüks, super lüks avtomobillərdə bilirik ki, o istifadə edirlər analog saatından. Və salam, pikap salonudur. Yəni ki, işləmək üçün, işdən evə, evdən işə və əlbəttə ki, yük daşımaq üçün ilk növbədə mənə gəlir ki, yetərlidir. Yetərlidir. Bəli, burada əlbəttə ki, monitor olmalıdır, display olmalıdır və güman ki, növbəti komplektasiyada bir addım yuxarıda o da var. Elgün bu dəfə çox pasivdir. Elgün gözləyir ki, öz avtomobilinə keçsin və Çinlilərin təklif etdiyi opsiyalarla bizi heyrətləndirsin. Gəlin, gedək, baxaq. Gedək. Deməli, dərhal deyim, iradçılar rolunda, baş rolda. Üsalə, ikinci iradçı mən, Elgün baş qəhrəman və öz avtomobilini hazırladım, istəyəcək ki, müdafiə etsin. Mən bir şeyə fikir verdim. Qapını bağlayarkən, qapı çox kip bağlanan, ağır, yəni ki, metaldan. Mən Çin avtomobillərindən əslində başqa səsi gözləyirdim. Bir sözlə, qapını bağlayanda səsindən çox xoşum gəldi. Materiallar da heç də geri qalmır, dərhal deyim. İndi sən fikirlərini deyə biz irad tutarıq. İradçılar təriflə başladılar. Gəlin razılaşaq ki, Changan Hunter'ın salonu digərlərindən iki Yapondan daha müasirdir. Mənə elə görünür. Ən azından bu sükan avtobus sükanına oxşamır. Altı kəsidir, idman sayağıdır. Burada da idman stillərini görmək olur. Komfortu, rahatlığı, genişliyi heç birindən geri qalmır. Arxada necədir? Təkər bazası uzun. Heç imkan verdin ki, iradçı ağzılaşsın. Amma iradım yoxdur. Oturan kimi sözün açığı arxa oturacaq. Məni məmnun etdi. Yəni, pikap üçün məmnun etdi səni, çox etdi, qəribə. Bəli, ayaqlar çox rahatdır. Digər maşınlara nisbətən bu maşında genişdir. Arxa hissə insana haradasa yaslanmağa imkan yaradır. Burada asılqan görürəm hər iki tərəfdə. Bəli. Paltar asılqan. Sonra USB var. Hansı ki, sizin avtomobillərdə arxada USB yeri yox idi. Bəli, arxada burada USB var, onu da gördüm. İşıq yanır, sönür. Hələ ki, diqqətimi çəkənlər bunlardır. Arxa sıra razıdır. Burada sizin avtomobillərdən fərqli olaraq öndə iki USB yeri vardır. Biri düzdür, sırf enerji yığımı üçün, o birisi isə multimediyaya qoşulmaq üçün. Multimediya üçün kiçik bir display də var burada. Planşetə oxşamasa da hər halda münasirdir. Mən deyim, niyə belə münasirdir? Çünki o biri modellər ikisi də tarixi olan nəsildən nəsilə artıq 8-ci nəsilə çıxır. Amma bu, əlbəttə ki, son texnologiyalar. Çinlilər hamıdan sonra başlayıblar avtomobil istehsalatına. Amma artıq təqib edib çatmaqdadırlar. Ən azından Koreyalıları deyəsən keçib Yaponlara artıq yaxınlaşırlar. Bir əlavə də eləyim. Bu avtomobilin salonunda
səs küy 44 desibelə qədər azaldılıb. Hmm. Bu segmentdə görünməyən nəticədir. Bəli, pikapçıl çox gözəl nəticədir. Gəlin obyektiv olaq, doğrudan da daha müasirdir. Burada mən istəyərdim, irad tutum. Məsələn, bardaçokda yoxdur mikrolift. Bardaçok, balta kimi açılır. Axırı birini tapdım. Birini tapdım. Üzgü var. Gəlin, bəli, burada güzgü var, orada da güzgü. Yox, burada olmur, burada əslində, bəli, sürücünün şüşəliyində güzgü. Şüşələri yoxlayın. Gəlin, baxaq şüşələrə. Şüşə salın, bir də sükanı yoxlayaq. Yox, deyəsən, hələ qıfıl açıqdırsa və salam. Aha. Var. Məndə tutub saxlamaq lazımdır, avtomat yoxdur. Aydındır, sükanı da yoxlayaq. Səndə bir toxunuşdan açılır mı şüşə? Ay yox, sən deyə sürücü üçün daha çox. Bu ikinci irad, dostlar. Bir iradım da var. Sükan düzdür. Forması idman sayığı olsa da bu deyircək var, bu iki düymə var. O birilərdən kasat görünür. Ya, əsas o ki, praktikdir. Hər şey var. Multisükanda nə lazımdır ki? Tənzimləməsini göstər. Sükan tənzimləməsi. Hündürlüyə görə var, dərinliyə görə lazım olsa ola olar. Üç. Artıq üç rad tapdıq. Amma mən deyim, heç olmasa nəsə bir tərif də deyim. Klimat kontrol burada daha müasirdir. Əslində qalsa klimat yox, mexaniki kondisionerdir. Kondisionerdir, amma daha müasirdir dizaynı. Və bir də mənə nə xoşuma gəldi, display vasitəsilə əlbəttə multimediyaya müəyyən funksiyalara daxil olub tənzimləmək olar. Bax, bu düymələr. Bu düymələr, yəni tez lazım olan, köynə kişilər bəzən taçkini sevmirlər, bu düymələr tez bazar lazım olan funksiyaları göstərir. Materiallara qalanda ki, o birilərdən tamamilə fərqlənmir, hətta burada mənə gəlir plastik yapan avtomobillərindən bir qədər üstündür. Aça bilərik. Əlbəttə. Necədir vəziyyət? Qapaq axıra qədər açılmır. Yox, bu normaldır. Normaldır. Mən istəyərdim. Hər şeyə ilişmə. Mən istəyərdim ki, bu dirsək altı hündürlüyü bir qədər tənzimlənsin. Təəssüf ki, heç bir modeldə bu cümlini bunu görə bilmədik. Və salam, mənə elə gəlir ki, pick-up üçün yetərincə normal bir salondur. Nəhayət ki, hərəkətdə istəyirəm. Toyota Hilux-u yoxluyum. Yeri gəlmişkən, Hilux deyənlər də var, Hilux deyənlər də var. Əslində, həm Hilux, həm də Hilux demək olar. Amma Hilux, yəni luxury sözündən götürüblər avtomobili fikirləşən marketoloqlar. Yaponlar, ümumiyyətlə, Hilux-ri deyirlər. Mən baxır, yəni əhvalımdan asıl olaraq Hilux, Hilux da deyə bilərəm. 1968-ci ildən istehsal olunan və bugün artıq pikapların kralı sayılan Toyota Hilux və doğrudan da dünya bazarında uzun illər liderliyi qoruyub saxlayan və sadəcə açarı vurmaqla ənənəvi olaraq dədə-baba qaydasından işə düşdü. Mexaniki sürət qutusu üçün darıxmışam və nə var burada, hansı köməkçilər var? Və deyim ki, mühərrikdən danışaq. Deməli, mühərrik 2,4 litr həcmli mühərrik, 150 at gücündə dizel və 400 Nm fırlanma anı çox önəmlidir bu pikap üçün və avtomobil asfalt yolda çox, elə bax indi də, baxın, torpaq yolla mən artıq ikinci sürət pilləsində qazın pedalını sıxmaqla az qala həmin o məşhur video yadıma düşür. Qaz vermə deyir, qaz vermə. Yox, oradan da qaz verdin, vermədin. Avtomobil çox güvənli hərəkət edir. Və əlbəttə ki, bu avtomobilin yüklü idarə etməsi tamam başqa cürdür. Çünki adi halda, boş halda resor arxa körpü əlbəttə ki, avtomobilin arxa tərəfini atıb tutur və konforsuz görünə bilər. Əslində, pikap konforsuz yaramayıb. Yəni, pikapı alan bilir ki, niyə görə alır? Ya biznesində köməkçi olacaq, ya da ki, çox aktiv istirahəti sevir, ova, balığa, təbiətə yollanacaq. Deyim ki, avtomobil yüklü olanda qat-qat yumşaq hərəkət edir və deməliyəm ki, sükan belə ağır avtomobil üçün yüngül və çox sözə baxandır, multisükandır və yeri gəlmişkən ən birinci funksiyaları elə sükanın üzərindən idarə etmək olur və qarşında kiçik bir displeydə mənə lazım olan bütün məlumatları göstərir. Spidometr və sifrovatlar ümumiyyətlə çox rahatdır və asan da oxunur. O ki qaldı, əlbəttə ki, əgər bu aktiv
həyat tərzi və ya kənd yerində fermer üçün nəzərdə tutulubsa bu avtomobil, deməli onun yolsuzluq funksiyaları da olmalıdır, deməli onun assistentləri olmalıdır və görək burada nə kömək edir. Maşını saxlayıb göstərməliyəm yəqin ki bu rejimləri. Burada artıq yəni ki dəstəklər, diferensialı qoşmaq, aşağı pillələr sırasını seçmək. Bunların hamısını bax bircə burada gördüyümüz, bax bu bircə belə deyək deyircək var. Yəni ki rejimləri dəyişmək üçün adi halda arxa çəkimlə də avtomobil, H2 burada rejimi. Əgər bir qədər yüngül yolsuzluğa düşürsənsə, bu zaman H4 bu zaman artıq iki körpüdə qoşulur və bir qədər sıxdıqdan sonra sağa vurursan və bu zaman artıq deməli bloklaşma baş verir və aşağı pillələr sırası avtomatik olaraq qoşulur və eyni zamanda ESP-nin düyməsi burada var ayrıca, amma ESP-ni o rejimdə ESP avtomatik olaraq özü də sönür. Yəni sürücü artıq tam özünə güvənməlidir. Belə yolsuzluq şəraitində elektronika əksinə çaşdıra bilər sürücünü. Və hərəkət edirik. Dinamika dediyim kimi yetərlidir. Ümumiyyətlə, mən deməliyəm ki, mən özüm pikap həvəskarıyam və vaxtilə dediyim kimi öz pikapım da olub. Bir çox tanışlarım off-road-a gedirlər, cüper klubları adətən. Bir var ki, sən Rama konstruksiyalı deməli, off-road avtomobilin var və sən hansısa maniyələri dəf edirsən. Bir də var ki, Rama konstruksiyalı yetərincə yüksək keçimli avtomobilin arxa hissəsində bir tona qədər yük də daşıya bilərsən. Adətən cüperlə klubları ən azı 1-2 belə avtomobillə səyahətə gedirlər və lazım olan bütün əlavə onlara nələ çadırlardan tutmuş, əlavə deyək ki, troslar və s. nələr lazım ola bilərsə ekstremal səyahətdə hamısını əlbəttə ki baqaj hissəsində daşımaq olur. Və ümumiyyətlə demək olar ki, əgər bir avtomobili almışsansa sən həm yüksək keçimli off-road avtomobilin var, həm yük avtomobilin var və iki sıralı oturacağa baxanda bilirsən ki, ailəni də əslində sən harasa səyahətə apara bilərsən. Və o ki, qaldı avtomobilin səs komfortuna, səs izolyasiyasına. Deməliyəm ki, qaz verdikcə eşidirsiniz. Mühərrikin səsi, bəli, eşidilir salonda. Bir sirr açım ki, dizel mühərrikinin səsi mənə çox zövq verir. Yəni, bu səsi çox xoşlayıram və heç bir diskomfort hiss etmirəm. O ki, qaldı asfalt yolda sürərkən təkərlərdən gələn səs, o heç bir darıxdırıcı deyil. Və salam, nə demək olar? Bu Toyota'dır. Bu Toyota Hilux'dır. İndi Vüsalə öz avtomobilinin təchizatına baxıb sevinir ki, Yaponlar gör necə də texnoloji avtomobil hazırlayıblar. Klimat kontrol, iki zonalı klimat kontrol, sensorlar, multimedia sistemi, Amma məsələ ondadır ki, biz onun kimi davadalaş salıb yuxarı komplektasiyaları götürməmişik. Biz də bunu eləyə bilərdik, amma nəyə ehtiyac var? Əslində elə pikaplar belə bir təchizatda olmalıdır. Avtomatik transmissiyaya məncə burada ümumiyyətlə ehtiyac yoxdur. Yuxarı komplektasiya götürdüyünə görə də bu 3 pikapın arasında ən bahası elə Mitsubishi L200-dür. Yəni qiymətdə Vüsalənin avtomobili digərlərinə uduzur. Qaldı ki, mənim avtomobilimə, Çanqan Hunter-ə bu bazarda olaraq müqayisədə əlbəttə ki, yenidir. Amma heç nə ilə geri qalmır. Məsələn, bu avtomobillərin hər üçündə eyni tam ötürücü sistemdir. Yəni, 3 rejimlər var. 2H, 4H, bir də aşağı ötürmə pilləsindən 4L rejimi. Mən deməzdim ki, transmissiyasına görə biri digərindən üstündür. Amma Çanqan Hunter-in salonu mənə görə digərlərindən daha müasirdir. İstər sükanın forması, salon tərtibatı, multimedia düzlüyü olmasa da burada monitorun dizaynını elə eləyiblər ki, bu da maraqlıdır. Tam səmimi deyirəm, Çanqan Hunter-in interior dizaynı, ergonomikası mənim daha çox xoşuma gəlir və daha komfortludur. Bir də Hunter çox yüksək stabilliyə malikdir. Şassi askı sistemi burada böyük rol oynayır və avtomobildə stabilliyə nəzarət sistemi də var. Bu pikapın şassisini Çanqanın Amerikadakı mərkəzində Yapon mühəndislər Peugeot Sirayın Alyansından birlikdə hazırlayıblar. Çox yüksək dayanıqlığı olan bir şassi sistemidir. Avtomobilin yük götürməsi 1,2 tondur. Ümumiyyətlə, yük tartım qabiliyyəti 3,5 ton ətrafındadır. Mühərrikin həcmi balacadır, 1,9 litr.
Amma güc hasilatında yenə Yaponlardan geri qalmır. Hə, rəsmi rəqəmlərə görə fırlanma momenti digərlərindən biraz aşağıdır. Eybi yox. Məni kifayət qədər qane eləyir. 6 pilləli mexaniki transmissiya avtomata mən ehtiyac görmürəm. Sərtliyinə gəlincə asqı sistemi belə bir yol üçün çox konfortludur. Sükan idarə mexanizmi də çox asandır, rahatdır. Manevrlik qabiliyyəti yüksəkdir. Özümü nə vaxtsa ramma konstruksiyalı, resorlu bir avtomobilin sükanı arxasında, pikapda təsəvvür eləməsəm də başa düşürəm ki, üç bucaqda hər şey mümkündür. Maraqlıdır, görəsən dünyada nə qədər pikap alan xanımlar. Amma məncə mən bundan sonra maşın alanda bu barədə mütləq düşünəcəm. Bu maşından heç bir yol qorxulu deyil. 2,4 litrlik dizel mühərriki 154 at gücü hasil edir. Mənim avtomobilim digərlərindən fərqli olaraq 6 pilləli avtomatik sürətlər qutusu ilə təchiz olunub. Tamoturcülü transmissiya bu komplektasiyada Sport Easy Select-dir. Düzdür, Mitsubishi'nin daha güclü Torsen mərkəzi diferensiallan Super Select transmissiyası da var. Amma bu məni tamamilə qane edir. Pickup olmağına baxmayın, Active Stability, Traction Control, Brake Assist elektron sistemləri var. Üstəlik salonda natiqin və elgünün maşınlarından fərqli olaraq 2 zonalı klimat kontroldur. Kolegalar, yağış yağmaq təhlükəsi var. Buna görə də prodüserlərimiz bir neçə tapşırığı birləşdirməli oldular. Hazırda biz otla yüklənmiş avtomobillərlə ac qoyun quzuya çatmalıyıq. Həm də ki, avtomobili bir balaca off-road da sınayacaq. Deməli, həm də yoxuşu qalxacaq burada. Asqı sistemi də yoxlayacaq ki, otları dağıdır yoxsa yox. Bir növ. Amma otlar qeyri-bərabər paylaşılıb, ədalətsizlikdir. Kim necə bacarır, elə də yığıb. Özdə hərəmiz öz yolumuzu seçməliyik. Hərən gələ öz yolu. Tez gedmək lazımdır. Getdik. Getdik. Deyirəm, kebab soyudu. Müsaələ hələ gəlib çıxmayıb. Çox gecikir, çox. Sən rahat gəldin, ot itirmişsən deyərsən yolda. Belə də yox, belə də yaxşıdır. Mən də döngələrdə biraz itirdim. Aha, müsaələ gəlir, deyərsən səs gəlir. Bəh, bəh. Siz niyə bugünə qoymuşsunuz bu otları? Yox, mən yaxşı gəlmişəm. Yaxşı ki, mən düz yol seçdim. Qalibsən, kebab soydu ki. Qalibəmə. Qoyunlar mı? Qalibsən, qalibsən. Qoyunlar? Qoyunlar. Mərədi qoyunlar. Gec gəlmişsən, müsaadə. Çox gec gəlmişsən. Bu vaxtda qoyunlar qalar. Dana deyin, muş olsun. Gəl, sənə də olsun. Heç olsun, nədə saxlayardınız? Gəlin, kebab əlbəttə zarafatdır. Fikrimizi cəmləşdirək. Əvvəlcədən demişdik, danışmışdıq ki, tamaşaçılar qiyməti verəcək. Biz bu gün qiyməti vermirik. Amma sadəcə hərə öz avtomobilinə münasibətini bildirə bilər. Şəxsən mən israrlıyam bu fikirdə ki, biraz da pul toplayıb, leasinglə, kreditlə, borcla, xərclə də olsa Toyota Hilux alacaq. Yox, mən öz seçimimdə qərarlıyam. Mənim də pulum olsa öz maşınımı seçəcəm. Məsələ ondadır ki, yaxşı gəlmişəm. Bu bir. İkinci də qiymətdə də mən üstünəm, daha doğrusu az qiymətə görə mən hər gün kebab yiyə bilərəm. Bu üç bucaqda biz ədalətli olmağa çalışdıq. Bu iki Yapon arasında Changan Hunter elə də zəif görünmür qətiyyən. Qiymətləri siz verin. Və bizim kanalda şərhlər bölməsində yaza bilərsiniz. Həmçinin növbəti verilişimizdə hansı maşınları görmək istəyirsinizsə, mütləq bizə xəbər verin.